Salam değerli izleyiciler, hər birinizi kanalımda xoş gördük. Bugün sizlere 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 87-88-də yerləşən müqayisə və sıralama mövzusunu izah edəcəm. Mövzumuz onluq kəsirlərin müqayisəsidir. Mövzuya keçməzdən öncə nəzərinizə çatdırmaq istərdim ki, bundan sonra da kanalımızda tez-tez 5-ci sinif riyaziyyat dərsliyinin izahlarını gəlməsini istəyirsinizsə, kanala abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Həmçinin fikir və təkliflərinizi də şərhlər bölməsi vasitəsilə mənimlə bölüşə bilərsiniz. Onu da qeyd edim ki, hansı sinifin izləyiciləri daha çox aktivlik göstərsələr və hansı sinifin dərsləri daha çox bəyənilsə, növbəti video dərslərimdə həmin sinifin izahlarına daha çox üstünlük verəcəm. Ona görə aktiv olmağı da unutmursunuz. İndi isə uşaqlar keçək mövzumuzun izahına. Dediyim kimi mövzumuz onluq kəsirlərin müqayisəsidir. Onluq kəsirləri müqayisə edərkən öncə tam hissəsinə fikir verirsiniz. Hansı onluq kəsirin tamı böyükdürsə, həmin kəsir böyük sayılır. Məsələn, burada nümunə göstərilib. Gəlin həmin nümunəyə baxaq. Diqqət eləsəniz, burada 3 tam 10-da 5 ilə 2 tam %87-ni, daha doğrusu 1000-də 879-u müqayisə eləmək tələb olunub. Öncə tamlarına baxırıq. Bunun tamı 3 tamdır, bunun tamı isə 2 tamdır. Hansı böyükdür? 3 tam daha böyükdür. Deməli 3 tam onda 5, 2 tam 1000-də 879-dan böyük olur. Bir daha təkrar edirəm. Öncə tama baxırıq. Tamı böyük olan kəsir böyükdür. Əgər tamları bərabər olsa, sonra artıq sıra ilə vergüldən sonraki mərtəbələri müqayisə edirik. Məsələn, baxaq. Tam hissələri bərabərdir. 1 tam 1000-də 203, 1 tam 1000-də 123. Tamları bərabərdir. Keçirik vergüldən sonra onda 1 mərtəbələrini müqayisə edirik. Burada 2-dir, burada 1-dir. Təbii ki, bu ədəd böyük olacaq. Sonra indi həm tamları bərabərdir, həm onda 1 mərtəbələri bərabərdir. Sonra artıq keçirsiniz %1 mərtəbələrini müqayisə edirsiniz. %1 mərtəbələri də eyni olsa keçib 1000-də 1 mərtəbəsini müqayisə edirsiniz. Bir daha təkrar edirəm uşaqlar, onluq kəsirləri müqayisə edərkən tamına baxın. Tam eynidirsə keçin vergüldən sonra onda birlərini müqayisə edin. Onda birləri bərabərdirsə yüzdə birlərini müqayisə edin. Yüzdə birləri də bərabərdirsə mində birlərini müqayisə edin. Yəni bu şəkildə ardıcıl olaraq mərtəbə vahidlərini müqayisə edib göstərirsiniz. Burada da deyilən nümunələri həm də cədvəl şəklində göstəriblər. 1 tam 1000-də 203 ilə 1 tam 1000-də 123-ü müqayisə edəndə tamları eynidir. Onda 1 mərtəbəsinə baxıblar. Birincidə 2-dir, ikincidə 1-dir. Ona görə birinci hissə böyükdür. Eyni qayda ilə ikincisində tamlar, onda birlər eynidir. Ona görə yüzdə birləri müqayisə ediblər. Birincidə 6, ikincidə 3 olduğundan birinci onluq kəsir ikinci onluq kəsirdən böyük olur. Üçüncü müqayisədə isə tamlar da eynidir, onda birlər də eynidir, yüzdə birlər də eynidir. Ona görə mində birlərini müqayisə edirik. Mində bir mərtəbəsində birincidə 8 dayanıb, ikincidə 2 dayanıb. Deməli, birinci kəsir, birinci onluq kəsir, ikinci onluq kəsirdən böyükdür. Yadınızda qalsın, onluq kəsirləri də natural ədədlər kimi və yaxud adi kəsirlər kimi elə ədəd oxunda təsvir eləmək olar. Məsələn, baxdıq bura. 1 tam 1000-də, 1 tam 10-da 100, 1 tam 10-da, bir dəqiqə üzr hesab edin uşaqlar, mən bunu səhv oxudum. 1 tam %10, 1 tam %11, 1 tam %12 və s. və s. bu şəkildə ardıcıl yazırsınız. Sonra hər birinin arasını da 10 dənə hissəyə bölsək, bunun sonuna bir sıfır ataram. Olar 1000-də 120, 1000-də 130. Orta hissədə yerləşəcək 1 tam 1000-də 123 və s. Yəni onluq kəsirləri siz ədəd oxu üzərində yerləşdirsəniz, öncə bir vahid yerləşdiriblər gördüyünüz kimi. Sonra hər bir hissəni 10 yerə bölməklə onlar arasında olan ədədləri də yerləşdirə bilərsiniz. Yəni ədəd oxunda sonsuz sayda onluq kəsir var və istənilən onluq kəsiri də siz ədəd oxu üzərində yerləşdirə bilərsiniz. Sadəcə bu cürə deyəndə biraz aydın olmur. İndi birazdan çalışmaların həllində yaza-yaza yəni misal üzərində göstərəndə daha yaxşı, aydın olacaq sizlərə. Keçək birinci çalışmaya.
nümunə verilib, müqayisə etməliyik. 4 tam 1000-də 379 və 4 tam 138 ədədlərini müqayisə edin. Öncə nəyə baxırdıq uşaqlar? Tam hissəsinə. Tamı 4, 4 eynidir. Tam hissələri bərabərdirsə, vergüldən sonra ilk mərtəbəyə baxırıq. Yəni onda birlərə. Onda birlər də eynidir. Sonra keçirik yüzdə birlərə. Burada 7-dir, burada 8-dir. Deməli, bax, bu ikinci böyük olacaq. Həmçinin uşaqlar, onluq kəsirləri müqayisə edərkən vergüldən sonrakı sayları da bərabərləşdirib müqayisə edə bilərsiniz. Necə? İndi baxaq necə olduğunu deyək. Burada vergüldən sonra 3 mərtəbə var, yəni 3 dənə rəqəm var. Burada isə vergüldən sonra 2 rəqəm var. Çatışmayan yerə bir dənə 0 yaza bilərsiniz və hər birində vergüldən sonra 3 mərtəbə dayanar. Onda birlər, yüzdə birlər, mində birlər. Və müqayisə etsək bu 4 tam 1379, bu da 4 tam 1380-dir. Təbii ki, 4 tam 1380 digərindən daha böyükdür. Aydın şəkildə bunu görürük. Bax, nümunədə də onu deyir. Tam hissələr bərabərdir. Vergüldən sonra rəqəmlərin sayını bərabərləşdir. Onda bir mərtəbəsindəki rəqəmlər müqayisə edilir. Eynidir. Yüzdə bir mərtəbəsindəki rəqəmlər müqayisə edilir. Biri 7-dir, biri 8-dir. Ona görə bu hissə böyükdür. Gəlin biz bunu öz üsulumuzla yazıb göstərək. Birincisinə baxaq uşaqlar. Bu olsun birinci. 5 tam 1000-də 231 və 2 tam 1000-də 988 verilib. Uşaqlar, öncə tamlarını müqayisə edirik. Burada 5 tamdır, burada isə 2 tamdır. Hansı böyükdür? 5 tam böyükdür. Ona görə birinci kəsir ikinci kəsirdən böyük oldu. Tamı böyük olan böyükdür. İndi ikincisinə baxaq. 4 tam 1000-də 201, bir də 3 tam 1000-də 643 verilib. Yenə öncə tamlarına baxırıq. 4 tam daha böyükdür, ona görə birinci kəsir böyük olur. Sonra üçüncüsünə baxaq. 2 tam 1000-də 85 və 2 tam 1000-də 88. İndi müqayisə edirik. Tamları bərabərdir. Sonra onda bir mərtəbəsində burada 0 durur. Tamlar bərabərdirsə uşaqlar, sonra artıq mərtəbə müqayisə edirik. Tamlar eyni oldu. Sonra onda bir mərtəbəsinə baxaq. 0, 0 eynidir. Sonra keçirik yüzdə bir mərtəbəsinə. 8, 8 eynidir. Sonra da keçdik mində bir mərtəbəsinə. Bax, bu şəkildə ardıcıl müqayisə edirik. İndi həmin müqayisələrin nəticəsini bura yazırıq. Baxdım ki, tamlar eynidir. Keçirəm vergüldən sonra onda birləri müqayisə edirəm. 0 bərabərdir 0. Bunlar da eyni oldu. Keçdim, yəni müqayisəni eləyə bilmədim ki, hansı böyükdür, hansı kiçikdir. Məcbur keçirəm yüzdə bir mərtəbəsinə. Orada da dayanan rəqəmlər eynidir. Burada da müqayisə eləyə bilmədim. Ən sonuncu mərtəbəyə mində bir mərtəbəsinə keçdim. Biri 5-dir, biri 8-dir. Hansı böyükdür? 8 olan tərəf daha böyükdür. Bax, bu şəkildə bir-bir hər bir mərtəbəni müqayisə eləyirsiniz. Dördüncü bəndə baxaq. 0 tam 1000-də 487 və 0 tam 1000-də 534 verilib. İndi bunları müqayisə edək. Tam hissəsi 0, 0 eynidir. Onda bir mərtəbəsi bunda 4-dür, bunda 5-dir. 5 böyük olduğuna görə heç çox uzatmadan burada bilirik ki, ikinci kəsir birinci kəsirdən böyükdür. Çünki onun onda bir mərtəbəsində 4, digərində 5 dayanıb. İndi isə uşaqlar, bu lövhəni təmizləyib digər variantlara davam edəcəm. Yəqin ki, bura qədər olan hissəni başa düşdünüz. 5-ciyə baxırıq. 7 tam 1000-də 48 və 7 tam 1000-də, daha doğrusu 7 tam 48, 7 tam 1000-də 48 bunları müqayisə edirik. Öncə tamlarına baxıram, tamlar eynidir. Tamlardan sonra uşaqlar
Vergüldən dərhal sonra gələn onda bir mərtəbəsini müqayisə edirik. Və müqayisə edəndə görürük ki, burada 4-dür, burada isə 0-dır. 4 daha böyükdür. Deməli, bu kəsir böyük olacaq. Digər tərəfdən siz onluq kəsirlərin vergüldən sonraki saylarını da bərabərləşdirə bilərsiniz. Bura bir dənə 0 yazsam, vergüldən sonra 3 dənə rəqəm bunda, 3 dənə rəqəm buradadır. Belə də aydın şəkildə görmək olur. Bu 7 tam 1000-də 480-dir. Bu da 7 tam 1000-də 48-dir. Təbii ki, birinci hissə daha böyük olacaq. Yəni, vergüldən sonraki saylarını bərabərləşdirib işləsəz, daha rahat görmək olur. 1 tam 1000-də 327 və 1 tam 1000-də 318 verilib. Tamları bərabərdir. Vergüldən sonra birinci mərtəbə, yəni onda birlər bərabərdir. Məcbur keçirik yüzdə birləri müqayisə edirik. Burada 2, burada isə 1-dir. İki tərəfi daha böyük olacaq. Yəni birinci kəsir ikincidən böyükdür, çünki onun yüzdə bir mərtəbəsindəki digərində 1 dayanmışdı. 7-ci bəndə baxaq. 0 tam 1000-də 325 və 0 tam 1000-də 327 verilib. Tamları eynidir. Onda bir mərtəbəsi eynidir. Keçək yüzdə bir mərtəbəsi 2, 2 eynidir. Məcbur mində birləri müqayisə edirik. Mində bir mərtəbəsi birinci kəsirdə 5, ikinci kəsirdə isə 7-dir. 7 olan tərəf daha böyükdür. Yəni, ikinci kəsir birinci kəsirdən böyük oldu. 8-ci bəndə baxaq. 0-dan 1000-də 0-dan %73, bir də 0 tam 1000-də 10.000-də 7300 verilib. Uşaqlar, biz bilirik ki, onluq kəsirdə sondakı o mənasız sıfırları ata bilərik və yaxud onluq kəsirin sonuna istənilən sayda 0 əlavə edə bilərik. Burada sondakı mənasız sıfırları atsaq, elə 0 tam %73, 0 tam %73 bunlar bir-birinə bərabər alındı. 9-cu bəndə baxaq. 0 tam 1000-də 94, bir də 0 tam 10.000-də 9400 verilib. 9400 verilib. İndi uşaqlar, bu ikinci kəsirin sonundakı bir dənə 0 lazımsızdır. Bunu tullayıram. Vergüldən sonra 3 rəqəm burada qaldı. 3 rəqəm də burada qaldı. Vergüldən sonra 3 dənə rəqəm burada, 3 dənə rəqəm burada qaldı. İndi gəlin müqayisə eləyək, görək hansı böyükdür. Tamları eynidir. Yaxşı, eynidirsə onda bir mərtəbələrini müqayisə edirəm. Burada 0-dır. Bax, onda bir mərtəbəsi burada 0-dır, burada isə 9-dur. Hansı böyük olacaq? 9 olan tərəf, yəni ikinci tərəf. Belə də görə bilirdik. Bu 0 tam 1000-də 94-dür, bu 0 tam 1000-də 940-dır. Təbii ki, 940 böyük olardı. 9-cu bəndi də yazdıq. İndi uşaqlar, keçək digər 3 bəndin izahına. 10-cu bəndə baxırıq. 0 tam 10-da 7 və 0 tam 1000-də 7. Bu söz nə deyilik? Biz onu rəqəmlə yazırıq. 0 tam 10-da 7, 0 tam 1000-də 7. İndi 0 tam 10-da 7-nin sonuna özümüz 2 dənə 0 yazsaq, burada vergüldən sonra 3 rəqəm, burada da vergüldən sonra 3 rəqəm olar. İndi müqayisə eləyək. Bu 0 tam 1000-də 700-dür. Bu da 0 tam 1000-də 7-dir. Hansı böyükdür? Bu hissə böyükdür. Amma gəlin addım-addım müqayisəsini də göstərək. Tamı eynidir. Onda bir mərtəbəsini müqayisə edirik. Burada 7-dir, burada 0-dır. Təbii ki, birinci hissə böyükdür. Həm məntiqi müqayisəsini göstərdik, həm də addım-addım necə müqayisə eləyə bilərik, onu yazdıq. İndi 11-ci bəndə baxaq uşaqlar. Bu 11-ci bənd olsun. Mən özümdən yazıram. Bu bəndlər burada yoxdur. Sadəcə qarışıq düşməmək üçün qeyd edirəm. Siz də istəsəz qeyd edə bilərsiniz. 1 tam 1000-də 41 və 1 tam 100-də 41. 1 tam 100-də 41. Vergüldən sonra baxıram ki, burada 3 rəqəm var, burada 2 rəqəm var. Deməli, sona bir dənə 0 artıraq.
Sona bir sıfır artırsaq, indi gəlin məntiqlə baxaq. Bu 1 tam mində 41-dir. Bu isə 1 tam mində 410-dur. Aydın məsələdir ki, 410 daha böyük olacaq. Gəlin indi addım-addım müqayisəsi necədir ona baxaq. Biz bilirik ki, öncə tamları müqayisə eləməliyik. Tamlar da bəxtimizdən eynidir. Sonra onda bir mərtəbəsini müqayisə edirik. Burada 0-dır, digərində 4-dür. 4 tərəfi daha böyükdür. Yuxarıda da o şəkildə müqayisəni yazmışıq. Sonra keçək 12-yə. 0 tam %15. 0 tam %15 və 0 tam mində 150. Bu sondakı lazımsız sıfıra ata bilərik. Necə deyək uşaqlar, bu hissəni düzəldim. Sonda lazımsız sıfırı dedik ki ata bilərik. Onluq kəsirin sonundakı lazımsız sıfırı. Oldu 0 tam %15, 0 tam %15. Bunlar da bir-birinə bərabər oldu. Beləliklə birinci çalışmanın izahını tamamladıq. İndi isə keçək ikinci çalışmanın izahına. Müqayisənin doğru olması üçün boş xanalara hansı rəqəmləri yazmaq olar? Doğru olması üçün. Birincidən başlayaq uşaqlar. Birincidə 2 tam 4 verilib, sonra boş bir xana verilib 1. Yəni burada mində bir mərtəbəsinə kimi ədədlər var. 482. İndi biz öncə müqayisə edirik tamları. Tamları eynidir. Sonra onda bir mərtəbəsinə baxaq. Onda bir mərtəbəsi də eynidir. Məcbur biz yüzdə bir mərtəbəsini müqayisə eləməliyik. Burada kvadratlı uşaqlar. Burada isə 8-dir. Və kvadrat elə bir ədəddir ki, o 8-dən böyük olub. Müqayisəni təyin edib. Əgər desəz ki, müəllimə, bu 8 ola bilər, əgər bu 8 olsa 481 olacaq, bu 482-dir. Bu hissə böyük olardı, amma birinci hissə böyük olub. Deməli, bu 8-dən böyük ədədlər ola bilər. Kvadrat ola bilər hansı ədəd? 9. 8-dən böyük, ancaq 9 ədədi var. İkinciyə baxaq. İndi bunu müqayisə edirik. Öncə tamlarını müqayisə edirik, tamları eynidir. Sonra onda bir mərtəbəsini müqayisə edirik, bəxtimizdən o da eynidir. Məcbur mində bir mərtəbəsini müqayisə eləməliyik. Mində bir mərtəbəsi burada kvadratdır və kvadrat 2-dən kiçik olub. 2-dən kiçik hansı ədədlər var? Uşaqlar, hansı rəqəmlər var? 0 ola bilər, bir də 1 ola bilər. 0 və 1. 0 qoysaq 470 olacaq. 1 qoysaq 471 olacaq. Üçüncü bəndə baxaq. Dedik ki, vergüldən sonraki sayları bərabərləşdirə bilərik. Burada vergüldən sonra bir rəqəmdir. Sonuna 2 dənə 0 atıram. Və burada 3 rəqəm tamamlanır vergüldən sonra. İndi müqayisə edək. Öncə tamları müqayisə edirik. Tamlar eynidir. Sonra onda bir mərtəbəsini müqayisə eləməliyik. Onda bir mərtəbəsi burada kvadratdır və o 8-dən böyükdür. 8-dən böyük hansı rəqəmimiz var? 9 var bir dənə. Əgər burada 8-in özünü qoysaq, uşaqlar, bu 800 olacaq, bu 801 olacaq. Böyük olmur. Ancaq 9 qoya bilirik. Sonra keçək 4-cü bəndə. Hətta bunu aşağıdan yazım. 4-cü bənddə 1 tam mində 405 ilə müqayisə edirik. 1 tam onda 4 boş bir xana var. Vergüldən sonra burada 3 rəqəm var. Burada isə 2 rəqəm var. Gəlin bir dənə 0 yazaq və müqayisəmiz daha dəqiq formaya gəlsin. Başlayırıq. Öncə tamlarını müqayisə edirik, tamlar eynidir. Sonra onda bir mərtəbəsini müqayisə edirik, onda birlər də eynidir. Yəni müqayisəni tamamlaya bilmirik hələ ki. İndi yüzdə bir mərtəbəsini müqayisə eləməliyik. Yüzdə bir mərtəbəsi 0-dır və 0 bu kvadratdan böyükdür.
Deməli, bununla da müqayisə edə bilmərik. 0 axı kvadratdan böyük deyil, uşaqlar. Keçək mində bir mərtəbəsini müqayisə eləyək. Bu 5, bu sıfırdan böyükdür. Bəli, 5 sıfırdan böyükdür. Onda burada hansı ədədlər ola bilər? Bax, bu xananın yerində ancaq 0 ola bilər. Çünki bu 1 tam mində 405 eləyəcək. Bu da 1 tam mində 400 eləyəcək. Xananın yerinə ancaq 0-ı götürə bilərik. Gəlin burada xananı bərabərdir 0 yazaq. Ancaq o hal ola bilər. Xananın yerinə ancaq 0 qoya bilərik. Başqa halda ödənmir. İndi 5-cisinə baxaq uşaqlar. Bu 5-cisidir. 78 bölək 1000 verilib. Kiçikdir 0 tam 0, bir də boş xana verilib. Bunu yazıram 0 tam 1000-də 78, kiçikdir 0 tam 0, 0, hə yox, bir dənə 0 var orada. 0, boş bir xana. Sonra çatışmayan yerə bir dənə 0 yazıram ki, vergüldən sonra 3 rəqəm birində, 3 rəqəm birində olsun. Hər ikisində 3 rəqəm olsun. İndi addım-addım başlayaq müqayisə eləməyə. Tamlar eynidir. Onda bir mərtəbələri də eynidir. Yüzdə bir mərtəbələrinə baxaq. Burada 7-dir, burada boş xanadır. 7 kiçikdir boş xanadan. Deməli, boş xananın yerinə nə ola bilər? 8 ola bilər. Boş xananın yerinə 8 və 9 ola bilər. 8 olsa olacaq 1000-də 80 və yaxud 1000-də 90. Bu da ikinci çalışmanın izahı idi. Uşaqlar, elə də çətin bir çalışma deyildi. Əminəm ki, bunu da rahatlıqla başa düşəcəksiniz, əgər diqqətlə dinləyib tətbiq etsəz. İndi isə keçək üçüncü çalışmanın izahına. Öncə burada bir öyrənmə hissəsi var. Ona baxaq. Onluq kəsrlərin sıralanması. Ədəd oxunda yerini müəyyən etməklə verilmiş onluq kəsrləri sıralamaq olar. Yəni, kiçikdən böyüyə doğru və yaxud böyükdən kiçiyə doğru düzmək olar. İndi burada verilib, məsələn, 1 tam 1000-də 166, 1000-də 134, 12, 1000-də 153. İndi nə demişdik uşaqlar? Demişdik ki, onluq kəsirləri müqayisə edərkən vergüldən sonraki rəqəmlərin sayını bərabərləşdirirsiniz. Bunların hər birində vergüldən sonra 3 dənə rəqəm var. Görürsünüz, hər birində 3 rəqəm var. Sadəcə bunda 3 rəqəm yoxdur. Bunda sonuna bir 0 yazsaq 3 rəqəm olacaq. Sadəcə bir dəqiqə. Bunun sonuna bir dənə 0 yazıram uşaqlar. Bu olur 1000-də 120, digərləri isə olur 1000-də 153, 1000-də 166, 1000-də 134. İndi həmin ədədləri biz ədəd oxunda necə göstərə bilərik? 0 tam %12. 0 tam %12. Burada qeyd olunub. Bax, 0 tam %10, %11, %12. %12-nin sonuna bir 0 atsaq, bu həm də 1000-də 120 deməkdir. Deməli, 1000-də 120 birinci yerləşəcək. Sonra 0 tam %13-dür. Bunun sonuna bir 0 atsaq, 1000-də 130 deməkdir. Bu da 1000-də 140 deməkdir. Araları 10 bərabər hissəyə bölünür. 31, 32, 33, 34. 0 tam %34 burada yerləşəcək. Sonra gəldik 1 tam %53-ə. 1 tam %53, 1 tam %50 ilə 1 tam %60 arasında yerləşir. Və 1 tam %50, 0 tam 1000-də 151, 152, 153. Eyni qayda ilə 166, 160 ilə 170 arasında yerləşəcək və s. Bu formada yazırıq, kiçikdən böyüyə doğru artan sırada qeyd edirik. İndi bunlara uyğun gəlin biz üçüncü çalışmanı yerinə yetirək. Uşaqlar, mən ədəd oxunu bir də təzədən çəkməmək üçün biraz böyüdülmüş formada burada göstərəcəm şəklin üstündə. Siz amma dəftərinizə təzədən çəkərsiniz. Ədəd oxunda 2 tam 1000-də 203
2 tam mində 237, 2 tam mində 165, 2 tam mində 184 və 2 tam mində 216 ədədlərinə uyğun nöqtələr hərflərlə işarələnib, hər bir hərfin hansı ədədə uyğun olduğunu müəyyən edin. Verilmiş onluq kəsirləri azalan sırayla düzün. İndi uşaqlar, bunların sonuna bir sıfır yazaq. Bax bura. Hər birinin sonuna bir sıfır yazsaq, müqayisəni daha rahat gözümüz görəcək. Minniyə tamamlayıram da bunları. Minində bir mərtəbəsini tamamlayıram daha doğrusu. İndi 2 tam mində 165, 2 tam mində 160 ilə 2 tam mində 170 arasında yerləşər. Onda A ədədi olacaq 2 tam mində 165. A ədədi oldu 2 tam mində 165. Mən niyə bunu qara ilə yazmıram ki, uşaqlar? Qırmızı ilə gözünüz biraz narahat ola bilər. A ədədi bayaq tapdıq. 2 tam mində 165 oldu. Bax, nöqtə də buradadır. 2 tam mində 160 ilə 2 tam mində 170 arasında yerləşdir. İndi keçək. D nöqtəsinə hansı ədədlər arasında yerləşir? 2 tam mində 180 ilə 2 tam mində 190 arasında. 2 tam mində 180 ilə 1090 arasında yerləşən 2 tam mində 184-dür. Onda D bərabərdir 2 tam mində 184 olacaq. Sonra keçdik B nöqtəsi. Hansı iki ədədlər arasında yerləşir? 2 tam mində 200 ilə 2 tam mində 210 arasında yerləşir. O da 2 tam mində 203 olar. 2 tam mində 203. Oldu 2 tam mində 203. Bunu da tapdıq. Y nöqtəsi 2 tam mində 210 ilə 2 tam mində 220 arasında yerləşir. Həmin ədəd ola bilər 2 tam mində 216. Sonra S nöqtəsi 2 tam mində 230 ilə 2 tam mində 240 arasında yerləşir. O ədəd də olacaq 2 tam mində 237. Hər birini hansı nöqtənin hansı ədədə uyğun olduğunu müəyyən etdik. Verilmiş onluq kəsirləri azalan sırada yazın. Yəni böyükdən kiçiyə doğru tərsinə. Ən böyüyü oldu 2 tam mində 237. Böyükdür. 2 tam mində 216-dan. O da böyükdür. 2 tam mində 203-dən. O da böyükdür. 2 tam mində 184-dən. O da böyükdür. 2 tam mində 165-dən. Kiçikdən, böyükdən kiçiyə doğru azalan sırada qeyd etdik. Bu da üçüncü çalışmanın izahı idi. İndi isə uşaqlar keçək dördüncü çalışmanın izahına. Burada dördüncü çalışmada bir sıralayın yazılıb və nümunə verilib. Artan sıra ilə bu ədədləri düzməliyik. 1 tam mində 234 verilib, 2 tam %47, 2 tam %89, 3 tam mində 405. İndi uşaqlar, bu müqayisələri etmək üçün nə ediblər? Verilən ədədlərin ən kiçiyi tapılır. Ən kiçiyini də tapmaq üçün mən daha rahat bir variant təklif eləyim sizə. Vergüldən sonraki sayları bərabərləşdirək. Vergüldən sonraki sayları bərabərləşdiririk. İndi öncə tamlarına baxırıq. 1 tam, 2 tam, 3 tam. Ən kiçik olacaq 1 tam mində 234. Ən böyüyü də olacaq 3 tam mində 405. Biz əsas bax bu ikisini müqayisə eləməliyik. Çünki bunların tam hissəsi eynidir. Tamları eynidir. Keçirik onda bir mərtəbələrini müqayisə edirik. Bunda 4-dür, bunda 8-dir. Deməli,
Bu kiçikdir. En kiçik oldu 1 tam minde 234, sonra 2 tam minde 470, sonra 2 tam minde 890, sonra 3 tam minde 405. Bu şəkildə müqayisə etdik. Verilən ədədlərdən ən kiçiyini tapdıq. Qalan ədədlərin ən kiçiyi tapdıq, qalan ədədlərin ən kiçiyi və s. bu formada müqayisə etdik. İndi gəlin digər iki variantı biz özümüz yerinə yetirək. A bəndində artan sırada düzməliyik, yəni ədədləri kiçikdən böyüyə doğru sıralamalıyıq. Hazırda tamlarına baxıram. Hamısının tamı uşaqlar eynidir. Öncə bax bu ədədləri alt-alta yazacağım uşaqlar. 1 tam mində 235. Sonra 1 tam mində 238. Niyə alt-alta yazırıq? Müqayisəni daha yaxşı görmək üçün. 1 tam mində yüzdə daha doğrusu 23, 1 tam mində 233. İndi baxıram ki, bəzilərində vergüldən sonra 2 rəqəm var, bəzilərində isə vergüldən sonra 3 rəqəm var. Ümumiyyətlə, yadınızda saxlayın. Onluq kəsirləri müqayisə edərkən, toplayarkən və yaxud çıxarkən vergüldən sonraki rəqəmlərin sayını bərabərləşdirsəz, misalı daha praktik və qısa şəkildə həll etmiş olarsınız. İndi çatışmayan yerlərə sıfırlar yazdım və müqayisə edirəm. Bu oldu 1 tam mində 240, 1 tam mində 235, 1 tam mində 238, 1 tam mində 230, 1 tam mində 233. İndi bir tamları eynidir, heç. Digərlərini artıq rahat müqayisə edə bilirik. 230, 233, 235, 238, 240 normal ədədlər kimi müqayisə etdik. İndi artan sırada düzey uşaqlar. Ən kiçik hansı oldu? 1 tam mində 230 oldu. Sonra 1 tam mində 233 oldu. Sonra 1 tam mində 235 oldu. Sonra 35 sonra 238 gələr. 1 tam mində 238. Sonra 1 tam mində 240 olar. Bu sonuncu sıfırları da istəsəz yenə üstündən xətt çəkin. Yenə üstündən xətt çəkin. Heç nə dəyişmir. Yəni səhv deyil. Bax bu formada da yazmaq olar. 5 dənə onluq kəsir verilmişdi. Artan sırada düzdük. İndi uşaqlar keçirik B bəndinə. B bəndində yenə eyni qayda ilə izah edirəm. Öncə ədədləri alt-alta yazıram. 0 tam %43. 0 tam mində 352. 352. 0 tam mində 382. 352, 382, 367. Sonra bir də 0 tam mində 403 var. İndi çatışmayan yerə bir dənə 0 əlavə eləyirəm burada. Çünki burada vergüldən sonra 2 rəqəm var idi. Digər hamısında vergüldən sonra 3 rəqəm var. Və müqayisə eləmək üçün bunu da onlara bənzətməliyik. Vergüldən sonraki rəqəmlərinin sayını bərabərləşdirdikdən sonra artıq normal müqayisə eləyə bilərik. Tamlara baxıram, tamlar hamısının eynidir. Sonra onda bir mərtəbəsinə baxıram. Onda bir mərtəbəsi 3, 3, 3 eynidir, 4, 4 eynidir. Deməli, hazırda bax bu 3, 3, 3 olanlar öz aralarında müqayisə olunmalıdır. Onda bir mərtəbələri eynidir. 3, 3, 3. İndi baxırıq. Biri 0 tam mində 352-dir. 0 tam mində 382-dir. 0 tam mində 367-dir. Bunların içərisində ən kiçiyi olacaq 0 tam mində 352. Normal ədəd kimi baxında 352 digərlərindən kiçikdir. Bunları da azalan sırada düzməliyik. Ən kiçik olacaq 0,352, sonra 0,367, sonra 0,382, sonra 0,403, sonra 430 gəlir. Bizdə də azalan sırada düzməliyik böyükdən kiçiyə. Ən böyük oldu 0,430. Sonra 0 tam mində 403 gələr. Azalda azalda gedirik uşaqlar. 403-dən sonra 382 gələr. 382-dən sonra 367
367 gələr, bəli. 367-dən də sonra 352 gələr. Ən kiçiyi budur. Bayaq da demişdik bunu. 1000-də 352. Azalan sırada yazdıq. O özümüzdən əlavə etdiyimiz sıfırın da üstündən xətt çəkə bilərik. Bu formada azalan sırada düzmüş olduq. Bir daha təkrar edirəm uşaqlar. Onluq kəsirləri müqayisə edirsinizsə, öncə vergüldən sonraki sıfırlarının sayını, vergüldən sonraki rəqəmlərin sayını sıfırlar yazmaqla bərabərləşdirin. Sonra tamlarına baxın, onda bir mərtəbəsinə baxın, 100də bir mərtəbəsinə baxın və o şəkildə müqayisə edin. Dördüncü çalışmanı da yazdığımıza görə, indi keçək 5-ci çalışmanın izahına. Verilmiş ədədlərdən ədəd oxunda 1 tam, onda 4 və 1 tam, onda 5 ədədləri arasında yerləşənləri müəyyən edin. İndi uşaqlar, burada ədədlər verilib. Baxıram, bəzilərində vergüldən sonra 3 rəqəm var, bəzilərində 2 rəqəm var, bəzilərində isə 1 rəqəm var. Onda vergüldən sonra sayları bərabərləşdirirəm. Hamısını 3 rəqəmə tamamlayacağım. Çünki ən çoxu 3 dənə rəqəm var idi. Çatışmayan yerlərə sıfırlar yazaraq vergüldən sonraki rəqəmlərin sayını bərabərləşdirdim. Həmçinin burada da bax bu 1 tam onda 4-ü nə yaza bilərəm? 1 tam 1000-də 400 yaza bilərəm. 1 tam onda 5-i nə yaza bilərəm? 1 tam 1000-də 500 yaza bilərəm. İndi 1,4 ilə 1,5 arasında ədədlər elə 1,400-dən 1,500 arasında yerləşən ədədlərdir. Seçək yazaq. 1,400 və 1,500 arasında yerləşən ədədlər. Verilmiş ədədlərdən ədəd fonunda yerləşən ədədləri müəyyən edin. Gəlin baxaq görək hansı yerləşəcək. 400 ilə 500 arasında 380 yerləşməz. 420 yerləşər, bəli. 1,1000-də 420 yerləşəcək. 600 yerləşməz, 500-dən böyükdür. 402 yerləşər, 1,1000-də 402 yerləşdi. Sonra 1,1000-də 501, 1,1000-də 500-dən böyükdür, o da yerləşmir. 1,1000-də 489 bəli yerləşər. 489 yazdıq. 1,1000-də 492 də bu araya düşər, bəli yerləşər. 1,1000-də, daha doğrusu 2 tam 1000-də 30 1 tamdan böyükdür. 1,1000-də 500-dən böyükdür. O araya yerləşməz. Arada yerləşə bilən ədədləri qeyd etdik. İndi isə uşaqlar keçək 6-cı çalışmanın izahına. Verilmiş onluq kəsirlərdən 0,1-dən kiçik və 0,8-dən böyük olanlarını seçin. Yenə də baxıram, bəzilərində vergüldən sonra 3 rəqəm var. Elə hamısında vergüldən sonra 3 rəqəm var. Onda biz bax bu 0,1-i nə yazıram? 0,1-i sonuna 2 dənə 0 yazaram. Onlar 0,1000-də 100. Bax bu 0,1-in əvəzinə yazdım 0,1000-də 100. Özümdən 2 dənə 0 əlavə etdim. Burada 0,8-in də sonuna bir dənə 0 əlavə edəcəm ki, vergüldən sonra 3 dənə 0 təkrar olunsun. Və oldu 0,1000-də 80. Bax bu ədədlər arasında yerləşən ədədləri müəyyən etməliyik. Bir dəqiqə bunu düzəldim uşaqlar. Hamısını qırmızı ilə yazmayayım və nəyi əlavə etdiyimi rahat görün. Əslində bizə verilmişdi %8, sonuna bir dənə 0 yazdıq, 1000-də 80 oldu. Hər birini minliklər mərtəbəsinə qədər tamamladım. Yəni, onda 1, %1, 1000-də 1, onda 1, %1, 1000-də 1. İndi müqayisə eləyək. Verilmiş onluq kəsirlərdən 0 tam, onda 1-dən kiçik olsun, 0 tam %8-dən böyük olanlarını seçin.
Bax, bu ədəddən kiçik, bu ədəddən böyük olanlarını seçirik. 0,1000-80-dən böyük, 0,1000-100-dən kiçik olanlar. Bu kiçik deyil, 1000-100-dən böyükdür. Bu ədədi götürə bilərik. 0,1000-80-dən böyük, 0,1000-100-dən, hətta belə və ilə yazım bunu. 100-dən kiçik ədədlər. Seçib yazıram uşaqlar bir-bir. 0,1000-80-dən böyük, 1000-100-dən kiçik olanlar. 0,1000-87-dir. Nöqtə vergül. 0,1000-91-dir. Nöqtə vergül. Sonra keçək. Bax, bu 1000-2, 1000-80-dən kiçikdir. Bunu yaza bilmərik. Bu 1000-9 da 1000-80-dən kiçikdir. Yaza bilmərik. 1000-88, bəli, götürə bilərik. O aralığa düşür. 1000-88. Bunu da götürə bildik. Bu da bu aralığa düşdü. Sonra 0,1000-97, bəli, bunu da götürə bilərik. 0,1079-u götürə bilmərik, 1080-dən kiçikdir. Verilən şərti ödəyən ədədləri seçib aşağıda qeyd etdik. İndi isə uşaqlar keçək 7-ci çalışmanın izahına. Samirin fikrində tutduğu onluq kəsir 2,1000-647-dən böyük, 2,1000-166-dan kiçikdir. Deməli, 2,1000-647-dən böyükdür, böyük, vergül, hətta vergül yox, və ilə yazaq, çünki hər iki şərt ödənməlidir və 2,66-dan kiçikdir. İndi uşaqlar, burada 2,66-nın sonuna mən bir dənə 0 yazacağım. Niyə? Çünki burada vergüldən sonra 3 rəqəm var. Burada da vergüldən sonra 3 rəqəm olsun ki, rahat fikirləşə bilək. İndi Samir fikrində elə bir ədəd tutub ki, həmin ədəd 2,1000-647-dən böyük, 2,1000-660-dan da kiçikdir. Yəni, bunlar arasında yerləşən bir ədəddir. Sonra nə şərti verir? Bu ədədin yüzdə birlər və mində birlər mərtəbəsindəki rəqəmləri eynidir. Bax, əsas buradır. Bu ədədin yüzdə birlər və mində birlər mərtəbəsindəki rəqəmləri eynidir. Yüzdə birləri və mində birləri eyni olacaq. Oldu 2 tam, hamısında eynidir. Ortadakı ədəddə də eyni olacaq. Onda bir mərtəbəsi də eyni olacaq. Bizə deyir ki, yüzdə birləri də, mində birləri də eyni olsun. Onlar 5, 5. 2 tam mində 647 və 2 tam mində 660 arasında yerləşib. Onda 1 və mində, yüzdə 1 və mində 1 mərtəbələri eyni olan ancaq 2 tam mində 655 ədədi olar. 44 götürə bilmərik, bundan kiçikdir. Məcbur 55 götürməliyik. 66 da götürə bilmərik, bundan böyük olacaq. Samirin fikrində tutduğu ədəd, bax bu ədəddir. Ədədini fikrində tutub. İndi uşaqlar 7-ci çalışmanı da yazdıq. Keçək 8-ci çalışmaya. 8-ci çalışmada mirvarilər yüngüldən ağıra olmaqla sıralanıb. Yüngüldən ağıra,
yəni artan sırada sıralanıb. Onların kütlələrini göstərən ədədlərin bəzi rəqəmləri pozulub. Bu mirvarilərin kütlələri nə qədərdir? Öncə tamına baxırıq. 4, 4, 4 eynidir. Sonra onda bir mərtəbəsinə baxırıq. Burada onda bir mərtəbəsi 2-dir. Burada da onda bir mərtəbəsi 2-dir. Burada da onda bir mərtəbəsi uşaqlar 2 olmalıdır. 1 olmaz. 1 olsa bundan kiçik olardı. Ortada yerləşdiyi üçün 3 də olmaz. Məcbur bax burada 2 olmalıdır uşaqlar. Qeyd etdik. Onda bir mərtəbəsinə görə burada 2 tapdıq. İndi keçək digər mərtəbələrə görə tapaq. Burada da onda bir mərtəbəsi eyni oldu. İndi yüzdə bir mərtəbəsinə müqayisə edirik. Yüzdə bir mərtəbəsi. Burada 1-dir, burada da 1-dir. Onda burada 0 ola bilər və yaxud elə 1-in özü ola bilər. Bax, burada 0 ola bilər və yaxud 1 ola bilər. Hər iki yazmıram hecasını. 0 olsa onsuz da bunlardan kiçik olur. 1 olsa da bəli, artıq mində bir mərtəbəsindən müqayisə eləməliyik. Əgər burada 1 olsaydı uşaqlar, hələlik elə belə yazıram. 1 olsaydı bu 4 tam mində 219, 4 tam mində 218 olardı. Birinci hissə böyükdür, amma bizə deyilir ki, artan sırada yazılıb. Yəni bu kiçikdir. Burada 1 ola bilməz, ancaq hansı ədəd ola bildi? 0 oldu. Qeyd edirəm 0. Bax, burada da oldu 0. Müqayisənin də mənasını sizə göstərdim. Niyə? İndi keçək mində bir mərtəbələrini müqayisə eləyək. Burada 9-dur, burada 8-dir. Burada görəsən hansı ədəd ola bilər? İndi ədədlərimizə baxırıq. 4 tam mində 209, 4 tam mində 218 aydın məsələdir ki, bax bu 4 tam mində 218-dən böyük olar. 219 olar. 9-dan da başqa böyük rəqəm yoxdur da. Ona görə bu da oldu 4 tam mində 219. Bu da 8-ci çalışmamızın izahı idi. Beləliklə, bu dərsimizi də yekunlaşdırdıq. Sonda izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm və bu cür video dərslərin davamının tez-tez gəlməyini istəyirsinizsə, kanala abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Həmçinin bildirişləri də aktiv edin ki, kanala yeni videolar yüklənəndə ilk sizin də xəbəriniz olsun. Yenidən hər birinizə təşəkkür edirəm uşaqlar. Gələn dərslərdə görüşmək ümidi ilə hər birinizə dərslərinizdə uğurlar.